şehir megapolis. Ağaçlar, niye ayrıldık biz? Suallar, sen benden uzakta. Yağışlar, sana dönebilmedim. Bağışlar, bu şehirde sevgimizi taptık, yitirdik. İstanbul gözler bizi. İstanbul sesler bizi. İstanbul hatırla bizi. Hoş geldiniz dostlar. Paramız mübarek. Hoş geldiniz olsun. Çok sağ olun. İlmanlıların ifaçısı Hemnisanov bizim programımızın konağıdır. Her verilişte görünmür, her davet olunan programa gitmir. Ama bu seher çağı tamaşaçıları tebrik etmeye için teşekkür ederim. Bir daha da isterdim hamını tebrik edeyim bayram nasibetiyle. Ve bu bayram hamıya çoklu mehribancılık ve ruzu bereket getirsin. Peki, peki. Öyle bir bayram olar mı? Orada istenilen musiki seslenmesin, ifaçını tamaşaçılar görmesinler. Sizin de repertuarınızda çok sayılı mahnılar var ki, onlar diller ezberidir. Ve bilir ki, çalışırsınız, yeni ilde yeni mahnılar veretmişsiniz, tamamlama işleri gelir. Ama bayrama geldik de, sizin için bak bayram... özelliği neden ibarətdir? Bu bayramı necə keçirməyi sevmişsiniz? İndi necə keçirirsiniz? Bayramın hamının uşaqlığı xatirələri var. Əlbəttə. Çünki bayramla bağlı olan bir uşaqlığımız olub. İndiki yəni bizim gənclərimiz və bizim uşaqlarımız bu cürə yəni telefonda planşetdə, kompüterdə deyildi. Yəni bizdəki kimi yadınızdadır. Biz papaq atırdıq, taxtalar yığırdıq məhlə-məhləyə ki, hansı ki, hansı məhlə daha hündür, daha odun yığırdıq, tonqal olacaq və mən deyərdim ki, mənim çox maraqlı bir xatirələrim var bu bayram
Artık özde təbəssüm yarandı. Xatirə hansıdır, hansı şeylərdir? Sözsüz ki, o hər bir çərşənbə axşamı biz papaq atırdıq, o sözsüz. Və olurdu ki, adətən bizim şirinliyyətin əvəzinə bəzi evlər var ki, biz bir bizə pul qoyurdular. Bilmirəm, sizdə belə bir hadisə var. Yəni kimsə paxlava şəkər bura verdi. Bəs bir-birdi ki, bir-iki ünvan var ki, bilirdi ki, məhz orada xırda da olsa pul verirdilər. Sözsüz ki, o ünvana belə hamı gedirdi. Yadımızda da o qonşular. Bir daha da bizim həyətimiz çox böyük olub, mikrorayonda yaşamışıq. Bizim 3-9 mərtəbə binalarımız olub, hərəsi də 6 blokdan ibarət. Odur ki, yəni görün nə boydana bir həyət, 18 blokdan ibarət. İndiki zəmanı üçün düzdür o böyük sayılmır, amma bizim üçün çox böyük bir məhlə idi. Və bütün qonşuları hamı bir-birini tanıyırdı. Hətta bilirdilər ki, bu papaq kimindir? Amma bu üçün mani olmurdu. Yox, təbii ki, maraq göstərirdi. Sonra bu taxtaları ki, biz yığırdıq, digər gedirdik, gecələr obrusu məhlədinə uğrayıb gətirirdik. Sən bir itiraf var. Yox, hamı da yəqin olur. Bu xatirələr tək məndə deyir. Yəni, dostlarımla danışanda eyni şey onlar danışır. Odur ki, özge odunu yaxşı çox istəyərdim. Təbii olaraq ki, çox istəyərdim ki, bu günlər qayıtsın. Çox təəssüf ki, bu adətlər biraz itib bizdə, amma bayram əhval-ruhiyyəsi hər kəsdə var. Sözsüz ki, hər bir evdə, hər bir ildə, hər bir ailəyə gedəndə görürük ki, bizim şirniyyətimiz, səmənimiz, hər şey, yəni ki, adət qalıb və inşallah biz də bağlarımıza gələcək nəsli onu ötürəcəyik. Çox gözəl, əlbəttə biz daşıyıcıyıq. Bəli. Bu ideyaların, bu hisslərin, bu milli mənəvi dəyərlərin, ənənələrin daşıyıcısıyıq və əlbəttə ki, bizdən sonra gələn nəsillər də çox istəyirdi ki, bu ideyaları, bu milli mənəvi dəyərləri öz evlatlarına növbəti nəsillə daşısın. Çox sağ olun, təşəkkür edirik sizə. Siz sağ olun. Onunla bərabər, Emil, çalışdım ki, bizim köynə mahnılarımız da itməsin. Və çəhər zaman çalışırıq ki, bizim də işimiz ondan ibarətdir ki, biz həm retro mahnılarımız, həm köynə mahnıları yeni aranjmanda nətəsə yaxşı bir şəkildə onları zövqlü şəkildə yaxşı bir şey ola bilər. Sintezla bağlı onu yeni bir şəkildə tamaşıqlarımızın zövqünə oxşayaq və qarşısına təqdim eləyək. Bir günləri də siz eşitmişsiniz dəfələrin o mahnını. Ey, həyat, sən nə qəribə, sən istəyərdən bir daha da ifa eləyim bu mahnını verişinizdə. Çünki bu həm məqsədə uyğundur, həm də ki... Şən ovqat yaradan bir ifadə. Hətta orada ingilis dilində də bir qəşəng ifanız səslənir. Yox, bu haqda danışmayaq. Bunu eşitmək lazımdır. Eşitmək lazımdır, amma biz də artıq verişimizin sonuna gəlib çatırıq. Tamaşaçılarla da sağlaşmaq lazımdır, Emil. Bunu etmək istəməsə də məcbur. Bizim əndi ki, vaxtıca gəldi, keçdi, bəli. Çox gözəl bizim qonaqlarımız oldu, ifalarımız oldu. Amma artıq nöqtə qoymağım, bugünə nöqtə qoymağım zamanıdır. Hazırda biz sizinlə sağollaşıq, tamaşaçılar. Bahar Tərəvətli, Güləriz Həmkarım Nəcvərlə birlikdə bu səhər sizinlə edik və verişimizin sonunda xoşa gəlimli ifaların müəllifi. Hazırda bizim proqramımızda bir az əvvəl atma söhbələşdiyimiz musiqi incisinizi isə təqdim edəcək. Həmişə xoş bayram əhval ruhiyyəsində olasınız. Bayramınız mübarək. Biz sizə sağlaşırıq, bayramınız mübarək. Görüşənə dək. Yaşattık canımızda gençlik eşit.
keçir axın olur. Yazlar gəlir, doğma olur, yaxın olur. Məhəbbətlə ötən ömür nağıl olur. Ey həyat, sən nə qəribəsən. Ey həyat, sən nə qəribəsən. When my rainbow rhythm start to play, dance with me, make me sway. Like a lazy ocean hugs the shore, hold me close, sway me more. Like a flower bending in the breeze, bend with me, sway with ease. When we dance you have a way with me, stay with me, sway with me. All the dances may be on the floor, send